Dostlar, salam, hər birinizi xoş gördük. Bugünkü dərsimizin mövzusu sonu -ed və -ing ilə bitən sifətlər olacaq. Əgər hazırsansaz, başlayaq. Sonu -ed və -ing ilə bitən sifətlər deyəndə bu tip sifətlər nəzərdə tutulur. Məsələn, tired, tiring, excited, exciting, bored, boring və sair və ilahi. İlk öncə onların necə düzəldiyinə fikir verək. Deməli, feillərin sonuna -ed və -ing şəkilçisi əlavə etmək də alırıq bunları. Məsələn, excite və bore feillərini götürək. -ed əlavə etdiyimiz zaman olur excited, bored. -ing əlavə etdiyimiz zaman olur exciting, boring. Excite həyecanlandırmaq, bore sıxmaq, darıxdırmaq mənalarını verən feillərdir. Onların üzərinə -ed və -ing əlavə etmək və bu sifətləri əldə etmiş oluruq. Amma bunların hardan gəldiyini bilmək üçün gəlin daha böyük bir tabloya bak. Dostlar, biz bilirik ki, feillerin 4 forması var ingilis de. Birinci forma, verb one veya da infinitive dediğimiz. Mester ve indiki zaman kimi tercüm olur dilimize? Past ya da verb two dilimize kesmiş zaman kimi tercüm olur. Feilin üçüncü forması var bir de, verb three kısa olarak. Veya past participle dilimize kesmiş zaman feili feti kimi tercüm olur. Ve bir de Verb 4. Fəelin 4-cü forması, yəni 1-ci formanın üzərinə -ing əlavə etməklə düzəlir və present participle anlamına gəlir ingiliscə dilində. Bizim dilə indiki zaman, fel sifəti kimi tərcümə olunur. Deməli dostlar, bizim haqqında danışdığımız felin 3-cü və 4-cü forması, yəni past participle, keçmiş zaman fel sifəti və present participle, indiki zaman fel sifətidir dostlar. Ve nümun olarak bir tire fiilini götürək. Birinci formada olup yormak, yorulmak. İkincinde fiilin sonuna idi əlavə olunub. Olur yordu və yoruldu şərti olarak. Keçmiş zaman kimi tercim olunur dilimize. Yenə də feilin sonuna idi əlavə olunub. Yorulmuş, yorgun kimi tərcüm olunur. Fiilin üçüncü formasıdır. Ve fiilin sonuna ayıncı əlavə olunub. Tiring, yorucu veya yoran şeklinde tərcüm olunur dilimize. Burada da fikir verdiğinizde dostlar, failin ikinci ve üçüncü forması eyni olur, lakin like kontekste rahat bir şekilde birbirinden ayırmak olur. Demeli bizim hakkında danışacağımız failin üçüncü ve dördüncü formasıdır. Yani yukarıda gördüğümüz excited, exciting, bored, boring, aşağıda da tired, tiring. Bu tip sıfatlardan danışacağız dostlar. Artık bunların ne olduğunu bilirik. İndi ise ne anlama geldiğine bak. İngilis dilində his bildirən sifətlərin, yəni his, duyğu, emosiya bildirən sifətlərin əksəriyyəti -ed və -ing ilə bitir. Məsələn, relaxed, relaxing, interested, interesting, depressed, depressing və sair vəlaha. Bu sözlərin sonrakı slaytlarda mənaları olduğuna görə qayıtmırıq bura. İndi isə -ed və -ing-li sifətlərin bir-birindən fərqinə baxaq. Deməli, sonu -ed ilə bitən sifətlər yalnız insana Eyni zamanda heyvana dair də ola bilər dostlar. Yəni canlı məfhumuna aid olunur və həmin şəxsin hansı his və duyğuda olduğunu, hansı his və duyğunu yaşadığını, hansı his və duyğu içində olduğunu göstərir. Məsələn, I am so bored. Mən çox darıxıram. She is excited. O həyecanlıdır. He is confused. O çaşqınlığın içindədir. We were disappointed. Biz məyus olduq ya da məyus edik. The dog is excited. İt həyəcanlıdır. The horses were tired. Atlar yorgun idi. Burda fikir verdinizmi dostlar? Həm insan məfhumu bildirən, həm də heyvan məfhumu bildirən sözlərlə işlətdik biz bu sifətləri. Çünki canlı varlıqlara ancaq aid olunur. Buna xüsusi diqqət eləyin dostlar. İdili sifətləri biz əşyalar üçün, cansızlar üçün işlətmirik. Sonu -ing ilə bitən sifətlər isə İnsan, əşya, yer, situasiya, ideya və s. və ilə xər. Yəni hər şey üçün işlətmək olar və onların necəliyini ifadə edir. Yəni həm əşyalara, yəni həm cansızlara, həm də canlılara aid etmək olur bunları. Məsələn, The news was shocking. Yəni xəbər sarsıdıcı idi. The weather is depressing. Hava depressivdir. She is an interesting person o maraqlı bir insandır. The film was boring film sıxacıydı, darıxdırıcıydı və s. və illə xır. İndi isə daha dərinə baxaq. Məsələn, tire faili yormaq deməkdir. Tired və tiring fətlərinə baxaq. Bu durumda biz deyirik ki, I am tired. Mən yorğunam. Bu bir nəticədir, dostlar. Demək ki, bunun bir səbəbi var. Səbəbi my job is tiring. Mənim işim yorucudur. Demə bunların arasında bir sebep nəticə əlaqəsi var. Deme mən yorğunamsa, demə yorucu olan bir şey de var. Demə yorucu olanı ING ilə veririk. O həmin duyğunu hissi isə ED ilə veririk. Mənim yaşadığım olur ED ilə. bunu yaşadan olur ING Ve Və olan sebep olur. ED olan isə onun neticesi olur. I am tired. My job is tiring. Bəs bu ING-dən ed Gelneceği adımlara da bak. My job is tiring. Benim işim yorucudur. Tire feyli yormak demektir. Demek ki my job tires me. Benim işim beni yorur demektir. Ve neticede bu beni nece hissettir? My job makes me feel tired. İşim benim yorgun hissetmeme sebep olur. Yani beni yorgun hissettirir. Ve neticede de I am tired olur. Yani bu çerçevedeki my job tires me. My job makes me feel tired. ING-dən ED-yə bizi gətirir və nəticədə olur I am tired. Bir də diqqətli olun dostlar, my job is tired demiri. Çünki ED-li sifətlər yalnız insan məfhumu və ya canlı məfhum bildirən şeyə aid olur. İş də cansız olduğuna görə heç bir zaman tired olmaz. Ümid edirəm kifayət qədər açıqlayıcı oldu dostlar. Burda bir mini testimiz var dostlar. Burda videonu dayandırıb bu sualların cavabını tapmağa çalışın. Burdakı sadəcə şəkildə ümid edirəm sizə yardımcı ola bilər. Və videonun sonunda bu şəkildə bir də qaydayacağıq. Bu testi bir də qaydayacağıq. Cavablarını sizə təqdim eləyəcəyik. Davam eləyəyik. Dostlar, öncəki slaytlarda biz qeyd etdik ki, bu sifətləri almaq üçün Feillerin sonuna idi ve ayıncı elav edirik. Gəlin bir neçə feyle de fikir verək. Bizim için çok faydalı olacak feyler ve sifatlar. Worry, tire, depress, interest, relax, shock, annoy, frighten, disappoint, embarrass, amaze mənaları var dostlar. Vaxtınızı almak istəmirəm. Devam tamam edək. Bu feillerin sonuna -ed ve ing əlavə etməklə bu sifətler alınır. Məsələn, worried, worrying, tired, tiring, depressed, depressing, interested, interesting, relaxed, relaxing, shocked, Shocking, annoyed, annoying, frightened, frightening, disappointed, disappointing, embarrassed, embarrassing, amazed, amazing. Satisfy, surprise, confuse disgust, amuse, exhaust, astonish, terrify, frustrate, excite, please. this satisfied, satisfying, surprised, surprising, confused, confusing. Disgusted, disgusting. Amused, amusing. Exhausted, exhausting. Astonished, astonishing. Terrified, terrifying. Frustrated, frustrating. Excited, exciting. Pleased, pleasing. Dostlar bir geydimiz de var. Sonu idi ve ayıncı ile biten sıfatlar təkcə to be feyli ile değil, diğer feylilerle de işlenebilir. Bu get, look, feel veya bu strukturdan da istifadə edilirik. Make somebody, mesela feel, idili bir sıfat. Mesela, we were not satisfied with our room. Biz otağımızdan razı değildik ya da memnun değildik. Burada to be ile işlenip, I'm so excited about my new job. Men yeni işime görə çok heyecanlıyım. Burada to be feillərindən istifadə etmişik. Üçüncü nümuni baxaq. Don't get so annoyed. Bu qədər əsəbləşmə. Burada get feillərindən istifadə etmişik. Dördüncü cümləmizə baxaq. I've never felt so embarrassed in my life. Mən hayatımda hiç bu qədər çox utanmamışam ya da utanç hissi yaşamamışam. Burada feel feilindən istifade etmişik. This weather makes me feel depressed. Yukarıdaki gösterdiğimiz make somebody feel, işte gel iyi değil bir e, demeli sıfat formasından istifade şey. Bu hava bana depresif hissettirir. Ya depresiye salır yani. Altıncı. You look really tired. Çok yorgun görünürsen burada. Look feylinle, görünmek feylinle istifade şey. Ve sonuncu. My dog got really frightened. İtim Çox qorxdu, yəni. Burada yenə də get felindən istifadə edəmişik. Dostlar, diqqət etməyimiz lazım olan başqa bir məqam da var. -ingli və -edli sifətləri insan məfhumu üçün işlədəndə diqqətli olmaq lazımdır. Məsələn, she is so boring və ya she is so bored. Birincisində o çox sıxıcıdır, ikincində o çox darıxır, sıxılır şəklində tərcümə edirik. İkinci nümunəmiz, məsələn, he is disgusting, o iyrənsdir. He is disgusted O iğrenir. Bir şeyden yani iğrenir demektir. Tom is an interesting person. Tom maraklı bir insandır. Tom is interested in football. Tom futbolla maraklanır. He is so tired. O çok yorgundur. İkinci cümlemizde. He is so tiring. O çok yorucudur. Fikir verdiniz size nümunelerden dostlar. Yani her ikisi işlenebilir ama bu sizin ne dediğinizden aslıdır. Siz Onun sıxıcı olduğunu demək istəyirsiniz, yoxsa onun sıxıldığını demək istəyirsiniz? Onun iyrəndiyini yoxsa iyrənc olduğunu demək istəyirsiniz və ya onun bir şeylə maraqlandığı yoxsa maraqlı bir insan olduğunu? Onun yorğun olduğu və ya yorucu olduğunu. Sizin təbii ki, fikrinizdən asılı olaraq bu sifətləri cümlədə işlədəcəyik. İndi isə test yourself bölməninə gəldik dostlar. Burada videonu dayandırıb sağdakı sifətləri boşluqlara yazaraq cümlələri tamamlamağa çalışın. Uğurlar. İndi isə gəlin birlikdə cevablarına baxaq dostlar. I am bored with my job. Mən işimdən sıxılıram. His exam results were disappointing. Onun imtihan neticeleri məyus edici ya da xəyal Are you interested in politics? Sen siyasətlə maraqlanırsan. The news was shocking. Xəbər sarsıdıcı It was a really terrifying experience. O çox qorxunç bir təcrübə idi. She's really excited about her next holiday. O növbəti tətilinə görə çox həyecanlıdır. Do you easily get embarrassed? Sən çox asanlıqla utanırsan, yəni utanç hissi yaşayırsan. My job makes me depressed. İşim məni depressiyaya salır, yəni depressiv hiss etdirir. Və sonunda dostlar, sizə öncədən təqdim etdiyimiz testə gəlirik. Yəni deyirəm, bunların da cavablarını doğru tapmısınız. Deməli, birinci də the lesson is boring, ikinci the students are bored olmalıdır. 3 the fans are excited və 4 the match is exciting. Deməli, dostlar, birinci də the lesson is boring, dərs sıxıdır, so the students are bored. Beləki, ona görə də, bu yzdən tələbələr sıxılır, darıxır. İkincinde, the fans are excited because the match is exciting. Azer keşler heyecanlıdır çünkü maç heyecan vericidir, heyecanlıdır demektir. Burada sebep neticini rahat bir şekilde görmek olur dostlar. Böyle değerli dostlar, videomuzun sonuna geldiği ümit edilen videomuz sizin için faydalı oldu. Videonu beğenmeyi ve kanalıma abone olmayı unutmayın. Bir sonraki videolarda görüşmek üzere. Sağ olun, salamat kalın. Have a nice day.